insan olur. İnsanın ruhu azalır. Türkiye'ye gönderilen daha altı gazini sağlayarak... Salam, akşamınız xeyir olsun. Muğan Xəbərin 21.00 olan buraxılışını Şahnum Qasımovanın təqdimatında izləyirsiniz. Əvvəlcə anonslarımıza baxaq. Prezident İlham Əliyev Bərdə rayonuna səfərə gedib. Birinci qrup əlil olan vətəndaşın müraciətinə niyə baxılmır? Son sutkada yoluxanların sayı açıqlandı. İndi isə daha ətraflı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 3-də Bərdə rayonuna səfərə gedib. Dövlətimizin başçısı Bərdə şəhərinin mərkəzində Ulu Öndər Heydər Əliyevin abidəsinə ziyarət edərək önünə gül dəstəsi qoyub. Oktyabrın 3-də Prezident İlham Əliyev Suqovşan 1 və Suqovşan 2 kiçik su elektrik stansiyalarının yenidən qurmadan sonra açılışında iştirak edib. Suqovşan elektrik stansiyalarından hazırlanmış mühtəşəm videonu təqdim edirik. Dünən bizim qədim yaşayış yerimiz, Suqovuşan qəsəbəmiz işğaldan azad edildi. Tezliklə Suqovuşanda da Azərbaycan işığı yanacaq. Belə ki, bu məqsədlə aparılan işlər var gücü ilə davam edir. Suqovuşan 1 və Suqovuşan 2 kiçik su elektrik stansiyalarının maşın zalları, aqregatları, generatorları, o cümlədən idarəetmə mərkəzinin binası, panellər, avadanlıqlar, yarım stansiyanın gərginliyi və cərəyan transformatorları yenisi ilə əvəzlənir. Davam edirik. Məhəmməd Peyğəmbərin karikaturasını çəkən rəssam Lars Vilks yanaraq ölüb. Məhəmməd Peyğəmbərin karikaturalarını çəkən İsveçli rəssam Lars Vilks yanaraq ölüb. Muğan televiziyası xarici mətbuata istinadən xəbər verir ki, İslam'a qarşı münasibəti ilə tanınan Vilks və iki mühafizəçisinin olduğu avtomobil yük maşını ilə toqquşub. Qəzadan sonra Vilksin olduğu maşın partlayaraq yanmağa başlayıb. Hadisə yerinə xilas edicilər cəlb edilib və yanğın nəzarət altına alınıb. Ancaq Vilks və mühafizəçilərini xilas etmək mümkün olmayıb. Onları yanmış cəsədləri avtomobildən çıxarılıb, yük maşının sürücüsü isə yaralanıb. Hadisə ilə bağlı araşdırmalar aparılır. İmran Zeynalov, Elnur Ağayev, Muğan TV. Məleykə Nağdəliyeva vəziyyəti ilə bağlı kanalımıza müraciət edib. Birinci qrup əlil olan vətəndaş yoldaşı üçün əlil arabası istəsə də onun müraciətinə baxılmır. Məleykə Nağdəliyeva və onun həyat yoldaşı qardaş Əli Məmmədov problemi ilə bağlı kanalımıza müraciət edib. Ramana qəsəbəsində kirayədə yaşayan şikayətçi deyir ki, hazırda yaşamağa evimiz yoxdur. Bununla yanaşı, onlar birinci qrup əlil olduğunu bildirirlər. Yoldaşı üçün əlil arabası istəyən Məleykə xanım dəfələrlə adiyyatı qurumlara müraciət edib. Lakin edilən bütün müraciətlər nəticəsiz qalıb. Mən Məmmədov qardaş Əli. Bayram Əliyev oğlu.
Hal-hazırda Yeni Ramana qəsəbəsində yaşayıram. Özüm birinci qrup əllə, iki ayağım da yoxdur. Bir ayağım, sağ ayağım dizdən aşağı, sol ayağım dizdən yuxarı yoxdur. Özüm də burada kirayədə qalıram. Heç nəyi çatdıra bilmirəm. Aldığım pensiya vallı yetmir. Mənim əsas şikayətim ondandır ki, mənə elektriklə işləyən kolesika lazımdır, onu da mənə vermirlər. Əllərimin gücü yoxdur, iki ayağım yoxdur. İnfarkt keçirmişəm iki dəfə. Daha nə deyim sizə, göz qabağındayım mən. Hazırda dərman istifadə edirsinizmi? Bəli, dərmanlar istifadə edirəm. Əlimdə deyir, hərəkət olmasa deyir, belə bilərəm. Bəs əlinizdə hərəkət olmasa, kolyaskanda yəni pultu vardı, onu sürmək üçün bəli. Gərək əl ola. Həlbəki, əllə idarə edilməliyəm də. Bunu da mənə vermirlər ki, sənin əlində biraz güc var. Gələ güclən getirir qollarını, sonra sənə güc kolyaska verir. Gündəlik hərəkətim oldu ki, mən magazinə gelməliyəm, bir çölə bayrağa küçəyə çıxmalıyam. Mən onları eləyə bilmirəm. Əlimdə olanı sürdüyüm kolyaska ilə də qollarımın gücü çatmır ki, onu hərəkətə yetirəm. Mən Nağd Əliyeva Mələkə, hal-hazırda Yeni Ramana qəsəbəsində kirayə yaşayıram. Problemim evlə bağlı, yəni mən yoldaşımla ailə qurmuşam 2017-ci ildə, 5 ildir biz ailəliyik. Yəni bizim hal-hazırda yaşamağa bir evimiz yoxdur. Biz də istəyirik ki, bizə köməklik olunsun, kömək eləsinlər, bizə də bir göz otaq ev versinlər. Biz də yaşamağa davam edək. Yəni yoldaşımla ikimiz çox əziyyət çəkirik, ikimiz də birinci qrup əlilik. Yoldaşımın iki ayağı amputasiya olunub, mənim bir ayağım amputasiya olunub. Yəni, hal-hazırda əziyyət çəkirik. Aldığımız məbləğ yəni, çatmır da, ödəyə bilmirik. Yoldaşım həm də infarkt keçirdim. İkinci dəfə ağır dərəcəli infarkt keçirdim. Onu da motorlu kolyaska yəni, əldə eləmək üçün müraciət elədim. Amma deyirlər ki, düşmür. Yəni, bu insanın iki ayağı yoxdur, ürəyi xəstə. Necə yəni buna düşmür? Deyirlər, əl hərəkətim var, əl hərəkəti də zəifləyib. Ürəyi ilə bağlı əl hərəkəti də zəifləyib. Niyə vermirlər? Bu insan yəni əl hərəkəti də olmasın ki, buna verilsin. Hal-hazırda bu insan yeriyə bilmir, iki protezindən yeriyə bilmir. Kolyaska olmasa o insan heç yerə gedə bilmir. Özümüz də kirayədə qalırıq. Mənim ayağım 2003-cü ildə elə bilmirəm, çıxmışdı, nə idisə, yermək hərəkətim olmadı. Getdim həkimə, yoxlatdırdım, rengin olundu, dedi, diz oynaq qaçıb yerinə, mayid olub. Bir başqa həkim yanına getdim, İlham Mərdanov, o öhdəsinə götürdü, özü cərrahdır. İndi hal-hazırda Türkiyədə yaşayır. Getdim onun yanına, o öhdəsinə götürdü, dedi, sağaldacaq. Amma sağaltmadı, mənim hər gün dizimin iliyin suyun çəkirdi, antibiotik qarışdırıb yerləşdirirdi. Dizinizə? Dizimizə, bəli, dizimə. Yəni belə 5 gün elə davam elədi. 5 gün davam elədi, ondan sonra 10 gün içərisində bu diz yeyilər. Getdim təzdən rengin elətdirdim. Həkim dedi ki, qızım sənin dizinə nə olub ki, bu sürətlə 10 günün içərisində yeyilib. Yəni sümük qırılmaq üzrədir. Dedim ki, doktor da belə də dizimin iliyi suyu çəkilib, antibiotik vurublar yerinə, ondan sonra belə oldu. Yəni ona kimi ayağımı attım, ata bilirdim. Amma ondan sonra o iliyi suyu antibiotik çəkiləndə, vurulandan sonra yəni yeriməmi itirdim təmiz. Son anda mən Bakıya Eldar Abbasovun üstünə yazdılar, yəni göndərişi ora verdilər. Getdim Eldar Abbasovun yanına, yoxladılar, orada da rengin olundu, dedi ki, yəni əlac yoxdur. Eldar Abbasov da göndərdi məni instituta,
ki qanundan əkdirək, görək bunun bu qanunda nə çıxacaq. Yəni qanunda bir başqa bir şey çıxsa, yəni əlac olar. Hı-hı. Hə, qanundan əkdilər, dedilər ki, 2 gündə o xəstəxanada yatdım, institutda. Dedilər ki, sümük xərçəngi diaqnozudur. Yəni bu insanın ayağı kəsilsə də, protez qoyulsa da bu insan yaşamayacaq. Yəni son anda dedikləri söz o oldu ki, dizdən bir qarış yuxarı kəsilsin, nə qədər ömrü var, yaşayacaq. Və onu da elədilər. Və onu da elədilər. Yəni diz çıxsın, ora protez yerləşdirsinlər, onu eləmədilər. Diaqnoz qoymadılar, vermədilər, icazə verilmədi. Yəni şef deyilən bir həkim gəldi, bütün balinçaların böyüyü idi, o şef idi. O gəldi, baxdı, 2 gün ona görə qaldım, onu gözlədilər. Yəni, dedilər, o gəlsin, o qərar versin. O da gəldi, baxdı, dedi, diz çıxmalıdır, mütləq içərdən protez qoyulmalıdır. Ona da bizim gücümüz yetmədi. Bəs qardaşım dedi ki, bunun başqa bir çarəsi yoxdur. Dedi, var, dizdən bir qarış yuxarı kəstirin, nə qədər ömrü var, yaşayacaq. Və siz də onu elədiniz? Və onu da elədik. Getdik Şirvan xəstəxanasında, yəni amputasiya olundu. Ədalət Cavadov, bəli, onun xəstəxanasında amputasiya olundu ayağı. Nə zaman mənim fərmanımı versələr, Xankəndinə gedib ermənilərlə işləyəcəyəm. Onları müsəlman edəcəyəm. Bunu müasir Müsafat Partiyasının sədri Hafiz Hacıyev deyib. O, Xankəndi şəhərinin miri olmaq istədiyini bəyan edib. Nə zaman mənim fərmanımı versələr, Xankəndinə gedib ermənilərlə işləyəcəm, onları müsəlman edəcəm. Muğan televiziyası xəbər verir ki, bunu Modernaza müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev deyib. O, Xankəndi şəhərinin meri olmaq istədiyini bildirib. Mən ora gedən gündən görəcəksiniz, ermənilər quzuya dönəcəklər, bizim bütün şərtlərimizi qəbul edəcəklər. Xankəndində yaşayan ermənilər Ermənistan hakimiyyətindən çox narazıdırlar, onlar bizim idarəçiliyimizin həsrətindədirlər. Əlaqələrimiz var, ermənilər mənə zəng edirlər, saytlarımızı izləyirlər, Azərbaycan dilini də bilirlər. Bizim bəzi məmurlara Allah insaf versin, imkan etsələr Xankəndində Azərbaycan idarəçiliyini geri qaytaracaq. Təcili ora fərman verilməli, Xankəndi Qarabağın mərkəzi olmalıdır, Şuşa da, Xocalı da, Hadrut da. Bütün Qarabağ ərazisi ora tabi olmalıdır. Dünya isə görməlidir ki, Xankəndinin meri azərbaycanlıdır, deyə o qeyd edib. Partiya sədri Xankəndindən meri olarsa, müavinini ermənilərdən seçəcəyinə söz verib. Heç bir problem yoxdur, onlar bizim şərtlərimizlə razılaşırlar. Dövlət hansı sərəncamı versə, biz hazırıq. Xankəndindəki ermənilərin öhdəsindən elə mən gələrəm, deyə Hafiz Hacıyev bildirib. İmran Zeynalov, Elnur Ağayev, Muğan TV. Azərbaycanda bu gün koronavirus infeksiyasına 391 yeni yoluxma faktı qeydə alınıb, 835 nəfər müalicə olaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat verib. Son sutkada 11 nəfər COVID-19-dan dünyasını dəyişib. Kanalımıza problemi ilə bağlı müraciət edən Salyan Pambıq kənd sakini Nəbir Üstəmov vəziyyətindən narazıdır. Belə ki, vətəndaş pensiya almaq üçün adiyyatı qurumlara müraciət etsə də, onun sosial sığorta fonduna borcu olduğu bildirilib. Bu səbəbdən sakinə təqaüd verilmir. Ətraflı reportajda izləyək. Salyan rayon Pambıq kənd sakini Nəbir Üstəmov problemi ilə bağlı kanalımıza müraciət edib. Şikayətçinin sözlərinə görə pensiya almaq üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciəti zamanı onun sosial sığorta fonduna borcu olduğu bildirilib. Mülkiyyətində olan mal-qaranı sataraq 2650 manat, yəni deyilən məbləğdən 1000 manat artıq ödəsə də, bu dəfə isə ödənişin sistemə yüklənmədiyi deyilib. Maddi imkansızlıq baxımından 4 uşağını məktəbə göndərə bilmədiyini deyən şikayətçi yerli qurumların da bu məsələyə münasibətsiz qaldığını vurğulayıb. Mən pensiyama görə 40 min olmalı idi. Mən artıq ödəmişəm, 1650 manat ödədim. 2650 manat ödəmişəm. Ki, sonra getdim Kapital Bankdan ödədim hamısını. Gedirəm şeyə, o pensiya idarəsindən Bakıya. Mənə dedilər ki, hələ fon şey oturmayıb. Hesaba oturmayıb. Mən kimə deməliyəm də öz dərdimi. Artıq neçə ayda pul ödəmişsiniz, hansı ayda pul ödəmişsiniz? Bir ay yaxındır. Ha, pul ödəmişsiniz ha, ama hələ... 9 aydır ki. 9 aydır? Hə, 9 aydır cavab gəlmir. Hə.
gedirəm Bakıya, Bakı deyir ki, şeyə oturmuyor. Sistemə oturmuyor. Zəng edirəm, geri oturmuyor belə. Gözlə, 3 ay gözləməlisən. Sizin ödəyəcəyiniz məbləğ nə qədər olmalıydı? Məndə 1650 manat. Aha, siz nə qədər ödəmişsiniz? Mən ödəmişəm 2650 manat. Bəs sizin artıq verdiyiniz pulu da qaytarmalı? Yox, yox. Geri bunu ödəməlisən. Bu şeyə məktubu yazan şeylər səhvdir dedi hamısı. Bir sual vermək istəyirəm. Adınız nədir? Nəbi. Nəbi bəy, 4 övladınız var. Düzdür? Bəli, 4 dənə övladımız var. Bugünkü gündə 4 övladınızın məktəbə getməməsi ilə bağlı. İmkanım nədir? İmkanım yoxdur paltarım şey yollayan. Sosial yardım da vermirlər. Müraciət eləmişsiniz sosial? Bəli. Vermədilər. Geri torpağın yoldaşım torpağı Zəlləbaxtdadır. Sənət zəsi hamısını düzəltmişdir. Dedi oradan şeylə çıxar. Getdim oradan dedi ki, məndən pul istədilər 1500 manat pul istədilər. Və kəndin bax direktoru, məktəbin müəllimləri, direktoru. Bəs niyə uşaqlarla maraqlandı? Maraqlandı, cındır paltar yolladılar. Bununla gəlsin. Qızlar geyinmə. Dedi bu yetimir ki dedi bu. Köhnə paltar. Bəli, köhnə paltar yollamışdı. Uşaqlarınız ən azından təhsildən geri qaldı, ən azından. İmkanım yoxdur ha. Dur bir bu da evdanlarıma baxdı özünə. Özün asmışdı, bax böyük qızı getdi onu töylədə gördü ki, damda atası özün asır. Gəldi ipinə kəsdi, özümü öldürür. Və rayon icra nümayəndəliyi köməkliyi eləmir mi? Baxmır. Yox, yox, yox. Eləmir. Eləmirlər. Yəni maraqlanmır mı sizlə ki, belə bir insan var, 4 övladı var, məktəbə getmir mi? Maraqlanmır, yox. Uşaqların gələcəyində. Yox, yox, yox. Gedirəm bu şeyə aparırım, dedim ki, pensiyamı verir ki, hər gözlə. 9 aydır. Bunun dolanmağı, məsələn, bir qonşunun həyətini otun biçəcək. O qonşu ona 5 manat 10 manat nə versə qəçərlər. Gəldim qəçərlər, dolandırıram. Birinin həyətini parın üçün şumlayacaq, ya nəsə eləyəcək, onu alacaq bu uşaqlar. Bəs... Evi də bu gündə bu da. Mən Rüstəmov, Səmədova qənimətim. Bu mənim qaynımdır, Rüstəmov Nəbi Mirzə Sənoğlu. Bu şəhid ailəsi. Yəni, qaynım getdi müharibə, itinmişdi, gəlmədi. Heç qəbiri də yoxdur yəni. Bu dövlətimizdən, bu imkanlı adamlardan xahiş edirəm ki, köməklik eləsinlər. 4 baş bunun ailəsi var, 4 uşaqla bunu işdən də çıxartdılar, atdılar. Bunun pensiya vaxtı çatıb, qapısının mallarını satıb, inəyini satıb, danasını toyuqcəsinə qədər satıb. Yığdığı heyvanlarına otu satıb. Açmayan, döymədiyi qapı qalmayıb, açmadığı qapı qalmayıb. Hara müraciət eləyirlər, deyirlər ki, məsəl üçün, pulun çatmır pensiyaya çıxmağa. Bu da satdı onların hamısını, apardı, o pulu ödədi. İndi hansı qapıya gedir, hansı müəssisəyə, hansı idarəyə, hansı dadar banca açır, deyir ki, yoxdur cavab alır bu insan. Bunun pensiyaya çıxan vaxtıdır, bunun ailəsi, evi bu gündədir, dolana bilmir. 4 uşağı məktəbə gedir, onları o düz ağıllı başlı, üstü başları yoxdur uşaqlar məktəbə gedə bilmir. Bugünkü gündə yeni tədrisində məktəbə getirmiş uşaqlar. Gedmir, yox, gedə bilmirlər, imkanı yoxdur almağa. İndi bu dəqiqə onun bir müşoxu 30 manatdır. Yəni, ailə xızam böyüdür, başa dönüm, bir həftə bir müşox un yeyirlər. Elə mən də qaynım gündə. Ona görə vəziyyətimiz pisdir. Sizdən xahiş eləyirəm, sizdən müraciət eləyirəm. Açılmayan o qapılara, lazımlı o insanlara köməklik eləsinlər ki, bu insan pensiya kartını alsın, əlinə pensiya çıxsın. Bu uşaqların xətrinə onu dolandırsın. İndi bu insanı pensiyaya çıxartmaq problem olub. Yəni öz haqqı, ya o pensiyadan əvvəl də satıb pulun, malın, zadın hamısını qoyub bu kağız çuğuzun, bu sənətin üstündə ki, bu burdan pensiya alsın. Çıxartmırlar bunu pensiyaya, vermirlər pensiyasını. Nə deyirlər? Deyirlər ki, sənin pulun düzəlmir pensiyaya çıxartmaq. Şeyə oturmayıb. Bu oturmayıb sistemə. Və bu pulları aparıb o banka ödəyib. 2650 manat ödəyib, bax. Hə, ödəyib, amma deyirlər ki, hələ sistemə oturmayıb. Nə o pulun ala bilmir, nə pensiyaya çıxa bilmir. Bizim bax dərdimiz, sözümüz budur. Zəng eləmədiyimiz, açmadığımız qapılar qalmayıb. Amma bizə yardım eləyən yoxdur.
Dövlətimizdən, prezidentimizdən xahiş edirik. Bizim işimizə baxsınlar, çəksinlər bu işə. Belə olmaz axı. Bu gələcəyin soldatıdır, əskəridir bu oğlan uşaq. Bu məktəbə getmir. Paltarı yoxdur, ayaqqabısı yoxdur, gəl məktəbə gedə bilmir. Vəziyyət çox çətindir. Bax, bunun atasına hardansa nəsə bir yardım lazımdır. Yardım istəmirik, verməsinlər. Amma ki, bunu pensiyaya çıxarsınlar. Bunu pensiyaya çıxan yaşıdır, vaxtıdır. Vətəndaşın istəyi məsələnin tezliklə həll edilməsidir. Belə, mənim sizə çatdıracaqlarım bu saata və bugünə bura qədər idi. Qarşıda isə sizə həmkarım Ayta Caninin təqdimatında sabahı olan hava proqnozu gözləyir. Bizi YouTube, Facebook, Instagram və Telegram ünvanlarımızdan da izləyə bilərsiniz. Növbəti efir vaxtında görüşmək ümidi ilə bizi izləməyi unutmayın. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, gecə bəzi yerlərdə yağış yağacağı, səhər tədricən kəsiləcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-15, gündüz 17-20 dərəcə. Bakıda gecə 13-15, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 769 mm civə sütunu təşkil edəcək. Rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında ara bir yağış yağacağı gözlənilir. Gecə bəzi yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-15, gündüz 17-21 dərəcə. Dağlarda gecə 3-8, yüksək dağlıq ərazilərdə 0-3 dərəcə şaxta, gündüz 8-13 dərəcə isti olacaq. İnsan olur, insanın ruhu azalır.